Ama bu mümkün değil hele ki. Devam edeyim. Arkımız. Abular bulsa arbak yok da orada. Burada da Allah'tın liyakap gelgen mukambet de oldu. Başka ne? Allah yaratkan. Arbak, arbak degen al Arap dilindeki nukora gramatik. Men özüm gramatikten sabah verim Arap dilindeki. Arbak degen al arvah degen. Ruh candın köptüktürü. Candar degen söz. Hiç kim candı yok degen yeri yok. Canga sıyınu. Arvahtan yardım soru degen yok. Arvahtan yardım soru degen yok. Benim için men özümdün ata babamın arbağını estevesin direk. Benim için ağa estep bir kilometre hiç bir Müslüman momun özünün matenesin arbağını estepe degen yeri yok. Estep kuramı okudu batar. Бирок алардан жардам сурава. Жардамды сиз айтып аткан Теңир Аллахтан гана сураш керек. Аллахтан Аллахтан дагы. Арбактан дагы жардам сурабайбыз. Жок, жок, жок. Кечиресиздер, биздин убакыттан чектелүү кийинки суроого өтөлү. Бизде негизи азаттык абдан көп каттар келет да. Анан мен кийин мен кыргызмынбы же мусулманбы? Мен сизге бир şey дейим. Бакын, биз Семит дүйнө бакшынын эсарети алтында болгондан 7-нчи асырдан бүтүн түрк дүйнөсү исламдын эсарети болгондан İslam ümmetinin əsarəti altında olandan bəri namus, qeyrət, nə bilim, qaqalar, bir qrup deyək ki, fahişələr, üzdən İraq qəhbələr, çox sözü istəyirəm hər birinizdən, dilənçilər sinflərə ortaya çıxdı, şeyxlər, keşişlər və sinagog sahibləri və bu siniflər hansı insani qanunlarla idarə oluna bilər. Təbii ki, mən düşünürəm ki, təbiət üzərində bir formalaşmış bir ruhani anlayış formalaşmalıdır. Biz dərk eləməliyik ki, dünyanı 4 dənə element suyun, torpağın, odun, havanın elementindən yaranıb və dünya dünyalıq mənasına yaranıb, həyat həyatlıq mənasına yaranıb, insan insanlıq mənasına yaranıb və Tanrı əzəli, əbədi, kamil, sonsuz mahiyyətindən yaranıb. İnsan inam, idrak, iradə, mənəviyyat mənasından yaranıb. Və biz bunu dərk elədikdən sonra demək olar ki, tanrıçılığın təməl şifrələrini, dünyanın dərki prosesini, insanın dərki prosesini dərk eləmək olar. Və tenqricilik əslində insanı bunu aşılayır. Və qətiyyən elmdən uzaqlaşmaq gərəyi deyil. Mifoloji baxış deyil burada. Amma dinlər, səmavi dinlər mifoloji baxış sistemi ilə Allahı ağaya çevirir və ona tabi olan möminlər köləyə çevrilir, qullara çevrilir. Və bu tamamilə feodalizm qanunlarına tabi olan bir sistemdir. Və ona görə də mən düşünürəm ki, Türk dünyası öz dininə qayıtmalıdır. Öz dinini aşılamalıdır. Qırğızlar, baxın, görürsünüz mü? Öz dini, öz qədəm dinini qoruyublar. Və dastanlarımız bizə bunu öyrədib. Törəci ol. Törəni və kökünü, əcdadlarını tanı deyir. Atalarını tanı deyir. Bu bizim milli dəyərimizdir. Biz axsaqqallarımıza, ağbəçəklərimizə niyə itaət edirik? Çünki o bir soyun, bir şəcərənin, bir nəslin parçasıdır. Biz ona görə Azərbaycan dövlətini dəstəkləyirik. Dövlət başçımız ona görə dəstəkləyir ki, bu törənin bir xidmətçisidir. Siz baxın, hansı Türk dövlətində iki ailə, iki soy, əslində bu soyların bir qismi Qacarlara gedib çıxır, Əşarlara gedib çıxır. Çünki İravan bölgəsi, İravan xanlığın bölgəsi qədim, qədim Oğuz türklərin yurdu olub, dastanların yarandığı və bizim sazımızın yarandığı bir bölgə olub. Muğamımızın yarandığı bölgə Qarabağdır, bilirsiniz. Şirvandır. Bakıdır. Və Bakı atəşkəhlərin, atəşpərəslərin məbədi olub. Şirvan bölgəsi atəşpərəslərin məbədi olub. Təbriz bölgəsi atəşpərəslərin məbədi olub. Və bu qədər Azərbaycan torpaqları müqəddəsdir. Qarabağ Muğam mədəniyyətinin və atəşpərəslərin bir yeri olub. Lakin Roma mədəniyyəti oranı işğal eləyəndən sonra, Roma işğalından sonra o bölgə Alban mədəniyyətinin bir tərkibində inkişaf eləyib. Sonra İslam mədəniyyəti oraya yayılıb və İslam məscidləri bir məbədlərinə çevrilib. Qarabağın azad olunmamasının məhz səbəblərindən biri budur. Çünki Qarabağı yalnız yerli mədəniyyətin,
yerli adət ənənlərin hesabına azad edilmək mümkündür. Bunun tam fəlsəfi mənası budur. Qarabağdakı məscidlərin, qədim Alban kilsələrin, qədim Alban türklərinin tikdiyi, qoruduğu və Əfşar türklərinin tikdiyi Pənahabad qalası və təbii ki, Göfü Ağar məscidi və Qarabağda olan qədim məscidlərin, orta əsr abidələrin təbii ki, bu qədər cənab prezidentimiz tərəfindən ermənilər tərəfindən vandalizmə məruz qalmasının, pisləməsinin səbəbləri budur. Çünki dünya mədəniyyətinin, dünya sivilizasiyasının inkişafında İslam dana bilməz. İslam mədəniyyəti Ərəb mədəniyyətinin ən öndə Misir mədəniyyətinin, qədim Misir mədəniyyətinin əsasında yaranıb İslam mədəniyyəti. Və necə ki, qədim Yunan mədəniyyətinin əsasında, qədim Roma mədəniyyəti əsasında xristianlıq yaranıb. Eyni şəkildə Babil mədəniyyətinin əsasında Müsəvi dinin, Müsəvi mədəniyyəti yaranıb. Qədim Çin mədəniyyəti əsasında Budizm dini yaranıb. Qədim Türk mədəniyyətinin, qədim dastanlarımızın hesabına tanrıçılıq yerini yaranıb. Məhz bunun mahiyyəti budur. Diqqətlə davam edək bu arada. Osman mı degen sorularda koyuşat. Ошого жараша экөңүздөр көтөңө бирдей суроо берейин. Биз биринчи кезекте кимбиз? Кыргызбызбы же мусулманбызбы? Кимбиз? Ошол суроого. Анткени сен мусулмансың, сен теңирсиң, сен киргизсиң. Анан сен дагы башкасың деп бөлүнө берсек, анда мунун аркасы эмнеге алып барат мени? Биз адам баласы кыргыз төрөлгөндө кыргыз болуп төрөлөт. Азыркы убакта мындай болуп атпайбы? Бир жолу мен айткам, бир 4-5 жыл мурун бир аксакалыбыз кайтыш болуп, анан кийин баягы орусча жанагыдай жолжосундар жасады, анан митинг өткүзүштү, анан алып барып туруп бийикке барып коюп салды, жанагы арабтын сөзүн айтты. Анан мен айттым, мына карасаң жарыктык агабыз кыргыз болуп төрөлдү, орус болуп жашады, аягы келип туруп көргө араб болуп көмүлдү. Ошон үчүн bizde kırgız bol canım. Bunlar görsüz mü? Özür dilerim. Kırgızlar ne deyir? Bu aksiyanın, halk hərəkatının aksiyasını keçirənlər ne deyir? Görsüz mü ne kadar fərqi var? Deyir ki, biz kırgız olarak doğuluruq, rus olarak yaşayırıq, Ərəb olaraq ölürük. Çox böyük bir məna var burada. Amma bu insanlar deyirlər ki, biz türk olaraq yaşayarıq bir şərtlə ki, xilafət qurulsun. Türkiyə xilafət elan eləsin. Yəni, xilafət ordusu gəlsin, Azərbaycanı xilas eləsin. Gör, nə qədər məntiqsiz bir yanaşmadır. Valla, at eləsinin içində çıxıqəndə, momun musulmanı da çıxıqəndə Bunlar da kırgız bol. Siz özünüz dağı cana uçulur da etkan. Sıda türür gönder misal, Kur'an okup türür gönder. Ar bir sözü söyle gönder, belki bir dayalı bile söylesin. Sağamaz da etkan. Türür gön adam, ar bir. Dünyüz yıl türür gönder sen bir vardır ki, İslam yolunda türürür. İslam yolunda türürür. Giyin al çoğu yolundan giyin, boy gocet kendinden giyin, tengirçi tengirçi kıl olat özünce. Kafir kafir kıl olat, evri evri kıl olat degen söz. Allah sana Kur'an'da, Allah sana Kur'an'da mıntıda. Öz ayasında. Menin yoluma çakırıp, 5 vaxt namaz oxub, mən musulmanım deyən adamdan artıqraq adam yox yer betində. Mən qırğızım əlbəttə, qırğızlığım mənə mən sıymaqdanam. Bir oşarlı üçün mən musulman qırğızmın. Mən musulman qırğızmın. Anam qırğız olub yaşayıb, qırğız olub törəlib, anam orus olub yaşayıb, anam arab olub. Bu deyən bir düşünüksüz, iki musulmanın ortasında bir konflikt yaratıb durğan sözlər bu. Al Emnige misalı, Özbekler koşuna yaşa batarız. Kazaklar, Tacikler, Türkmenler, Bütbardığı. Baruzlu okan namazımız. Emnigalar özünce Arap olup gitti. Okuyatkan namazımız. Ata babalarından da namaz okuyatkan. Bak burada bir ziddiyet var, aziz dostlar. Yani biz beşik başında layla çalıp Türkçe. Nağıllarımızı Türkçe. Bizim bayatlarımız Türkçe. Dastanlarımız Türkçe. Ancak bizim toy adetenelerimiz təbii ki, türkçədir. Mən bir şey demirəm. Ancaq çox maraqlıdır ki, biz dünyamızı dəyişəndə ərəbcə biz Quran-ı Kərimlə deməli
bu Fatiha surəsi ilə son mənzilə yola salırıq. Bax, bu etirazdır əslində. Bizim bunda bu da kız boyunca qatalım. Buna bunlardan biz aytotuz. Hay. Buna ölgəndə yüz atqında yana cənazanı Qırğızca aytdı. Olub da. Qantıb aytasınız sən. Aytdı Qırğızca. Al yaratqanğa qayrılu. Oşol ötüp ketken insandı keçirim soru. Oşoğa jana ter turgan el küwe. Oşonu bir jaqsı oşonun urpaqtarına jaqsı bir nele qalu degen sözdör. Oşonu Qırğızca keltirip Kırgız'ın da bir sürü emesinden ayıtsa olup da. Ana ne ikincisi? Ben yani Kur'an'da okuyanda Kırgız'ı okusa kadar bulup da. Kaysa diğer ne ikinci? Ya vardığın. Hangi? Buna ölüktü. Buna sizlerde, buna şariat buna alıp geldim hatta. Aha. Buna bir yerde cazlat. Ben bir üstün murun atavusuz kayıtsıp oldu. Ama söylesem barı alıp cınağı, mazı cınağı vakavistirde barı alıp gömdürmek. Bunu deyip көмүс керек те, мал сойбогула, ий чыгарбагы тиги бу деп. Анан мен суроо бердим. Кетип коёсуз. Бизге келип калдык. Азыр-азыр сиздин атаңыздын көмдүрүп койгон адам вахабист болуп калабы? Мусулман. Жок, утур. Жана сакалчандар да? Сакалчан, ал сакалчан, ал мусулман, ал чыныгы, ал мусулман, ал сакалчан. Эми мусулман деген мине асмандан түшкөн неме? Силер бизде вахабистан чектелүү. Сен мусулманды мусулман болчусуңбу? Рахмат. Кечесизде бизде вакыт кетип калды. Кечесизде бизде вакыт кетип калды. Кечесиздер. Рахмат. Əziz dostlar, hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun deyirəm. Salamat qalın.